Qardır dövlət vətən müharibəsinin növbəti qəhrəmanlarından biri də Həsənlər Rəşad. Həsənlər Rəşad Yaşar oğlu 29 mart 1997-ci ildə Safir rayonunun Ağarəhəmli kəndində anadan olub. 2012-ci ildə Cəmşid Naxtivanov adına Hərbil litseeyə daxil olub və 2 il oxuduqdan sonra müəyyən səbəblərdən təhsilini yarımçıq qoyur. Rəşad 2015-ci ildə Neft Akademiyası kollecinin Energetika fakültəsinə daxil olur və həqiqi hərbi xidmətə yollanır. 2016-cı ildə Aprel döyüşləri iştirakçısı olur. Əskerlikdən kiçik cavuş rütbəsi ilə tərif olunur. 2017-ci ildə Aprel ayında hərbi xidmətin başqa vurru, həkimlə 20-ci ildə sentyabrın 21-də könüllü olaraq Vətən müharibəsinə yollanır. Gözə kimi döyüşlərə qatılır. Rəşad Füzuli və Qubadlı uğrunda gedən döyüşlərdə böyük rəşadət və igidliklər göstərir. Mənfur düşmən gülləsindən tuş gələn Rəşad 8 oktyabrda ən hoca zirvə olan Şəhidlər zirvəsinə qalır. Ölümündən sonra Vətən uğrunda medalla ilə və Füzuli və Qubadlı uğrunda medallarla təltif olunur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhadatınız mübarək, əziz şəhidlərimiz.